İstanbul Büyükşehir Belediye Sadrinin məhkəmədə aldığı hökmə əsasən həm ictimaiyyətdə, həm də məclisdə məsələnin özü ilə heç bir əlaqəsi olmayan bir gündəm qurmağa çalışıldığını gördük. Qafqazinfo xəbər verir ki, bunu Türkiyənin vicer prezidenti Fuat Oktay İstanbul Böyükşəhər Bələdiyyə Sədri Əkrəm İmamov oğlunun həbsi ilə bağlı danışan zaman deyib. O bildirib ki, Türkiyə Konstitusiyasının məhkəmə hakimiyyəti adlı 9-cu maddəsində məhkəmə səlahiyyətini Türk milləti adından müstəqil və tərəfsiz məhkəmələr həyata keçirir. Məhkəmə qərarlarının arxasında siyasi səbəb axtarmaq siyasi axmaqlığın özüdür. Müxalifətin içində prezidentliyə namizədlik mübarizəsi üçün bu məhkəmə qərarından alət kimi istifadə olunması trajikomik görüntüdür. Fuad Oktay əlavə edib.